Bakının Nərimanov rayonunda klubda ölüm hadisəsi baş verib. APA xəbər verir ki, hadisə Əhməd Rəcəbli küçəsində yerləşən yaşayış obyektində qeydə alınıb. Belə ki, Baku Musical Center gecə klubunda müştəri olan 1969-cu il təvəllüdlü Kuveyt vətəndaşı Ali Necəb Aşəməlinin qəfil vəziyyəti pisləşib. Dərhal təcili tibbi yardıma müraciət olunub. Buna baxmayaraq, Ali Necəb Aşəməli dünyasını dəyişib.